sünnəranlı missiyanın əsas hədəfi, məqsədi etimadı bərpa etməkdir. Əgər sünnəranlı gəlib burada bir heykəl qurur və bunu Ermənistan cəmiyyətinə təbliğ edirsə ki, biz gəldik, sizin uşaqları xilas etdik, bu artıq etimadın güclənməsinə xidmət etmir. Bu artıq xalqlar arasında uçurumun demək dərinləşdirilməsinə aparıb çıxarır. Dəyərli izləyicilər, Kanal 10-un efirindən hər birinizi salamlayıram. Efirdə mən Şamil Emin sizinləyəm. Bugünkü qonağım isə deputat Ceyhun Məmmədovdur. Ceyhun müəllim, xoş gördük sizi. Xoş gördük. Ceyhun müəllim, bilirsiniz ki, bugünlərdə Qarabağ ətrafında hadisələr çox ciddi şəkildə cərəyan edir. Ermənilər bir sıra təxribatlar törətməkdə davam edirlər. Pis niyyətlərindən əl çəkmirlər. Bu cür hadisələrin gedişinlə sülh müqaviləsinin imzalanmasını gözləmək mümkün olacaq mı? Bəli, sizin də qeyd etdiyiniz kimi artıq bir neçə gündür ki, biz ermənilərin davamlı təxribat törətdiyini şahid olduq. Əslində, Azərbaycan cəmiyyəti də ona yönəlmişdi ki, növbəti bir sənəd imzalanacaq və biz mərhələli şəkildə artıq yekun sülh müqaviləsinə doğru addımlayacaq. Amma baş verənlər təəssüf ki, fərqli bir mənzərəni göstərir və görünən odur ki, Ermənistanın əsas hədəfi, əsas məqsədi bu mövcud danışıqları və növbəti bir sənədin imzalanmasını gecikdirmək. Yəni, burada konkret əsas və hədəfin bu olduğu özünə açıq şəkildə göstərir. Yəni, siz bir xronologiyaya baxın. Bəli. Məlumat yayılır ki, Moskvada növbəti görüş olacaq, sənəd imzalanacaq, Ermənistanda bu inkar olunur, Rusiya tərəfi amma bununla bağlı müəyyən fikirlər bildirir və ardınca da bu təxribatlar baş verir. Və yekun olaraq görünən odur ki, Azərbaycan tərəfi daha sərt addımlar atmalıdır. Çünki başqa variant yoxdur, biz onu görürük ki, təxribatlar bəli, xarakterik halatı hal alır. Biz səbr edirik, təmkinlə, soyuqqanlı məsələyə yanaşırıq, amma Ermənistan tərəfi bunu etmir və əlbəttə bunun qarşılığı odur ki, çox sərt addımlar atılmalıdır və bugün də Azərbaycan tərəfi bunu atır. Ermənistan tərəfi anlamalıdır ki, bu kimi təxribatlar yalnız Ermənistanın özünə ziyandır. Yəni, Ermənistanın olsa vəziyyət ağırdır. Mən hesab edirəm, bugün elə ən çox sülh müqaviləsinə ehtiyacı olan məhz Ermənistandır. Ağır durumdan çıxmaq üçün. Amma Ermənistan o qədər zəhərlənib ki, bu ideologiya ilə görünür, zaman lazımdır. Və bu zaman kəsiyində də hələ ki, müəyyənləşdirmək çətindir ki, bunlar bunu anlayacaq, yoxsa anlamayacaq. Amma bizim işlərimiz davam edir. Adımlarımızı atırıq, abadlıq işlərini görürük və ümid edirik ki, yekündə Ermənistan da anlayacaq ki, onun bu yekün sənədi imzalamaqdan başqa yolu yoxdur. Amma Ermənistan görünən olsa da bu təxribatları törədən insanlarımız daha çox Rusiyanın bu təxribatın arxasında durduğunu qeyd edirlər. O baxımdan da Rusiyanın sülh məramlarının ölkə arasından çıxarılmasını tələb edirlər. Sizin bir deputat kimi buna münasibətiniz necədir? Rusiya Qarabağdan çıxarılmalıdır mı? Ümumiyyətlə, mən hesab edirəm ki, buradakı məsələlər bir-biri ilə qarışdırılmamalıdır. Mən hesab etmirəm ki, son təxribatlar bilavasitə Rusiyanın demək təlimatı ilə həyata keçirilir. Mən hesab edirəm ki, Rusiya özü də bölgədə vəziyyətin normallaşmasında maraqlıdır. Yəni, dəfələrlə Rusiyanın rəhbərliyi, ayrı-ayrı strukturların, qurumlarının rəhbərliyi öz mövqeyini bildirib ki, biz bölgədə münasibətlərin, vəziyyətin normallaşmasının tərəfdarıyıq. Bəli, Rusiyanın burada marağı var. Rusiya ola bilər ki, münaqişənin tam bitməməsinin tərəfdarıdır. Amma bu son təxribatları mən Rusiyanın əlaqələndirmirəm. Yəni, bu mənim subyektiv fikrimdir. Amma mən hesab edirəm ki, Rusiya özü də ciddi düşünməlidir. Yəni, bu sülh məramlı missiya bura ondan ötəri gəldi ki, təhlükəsizliyi təmin etsin, etimadı bərpa etsin. Amma biz bunu görürük. Yəni, bugün Rusiya sülh məramları əslində oradakı qeyri-qanuni silahlı qüvvələrə tərki silah etməli idi, etməkdir.
Bugün Rusya sülhməramlarının gözü karşısında ermeni terrorçuları təxribatlar törədir. Və Rusya tərəfi də bunun karşısını almış. Konkret olarak sülhməramlı qüvvələrdən gedir. Və biz bir sıra hallarda sülhməramlı qüvvələrin daha çox özlərinə aid olmalığı işlərlə də məşğul olduğunu şahid olur. Gah baxça fikirlər, gah su daşıyırlar, gah digər adımları həyata keçirlər. Ona görə burada məsələ odur ki, Rus sülhməramları çalışıb, demək, ümumi prosesə töhfə verməlidirlər. Biz yəni bir dövlət olaraq onlara bu razılaşmasında öz mövqeyimizi bildirdik ki, sülhməramların bura gəlməsinə etiraz etmirik. Amma sülhməramın missiya öz vəzifəsinin öhdəsindən gəlməlidir. Əgər gəlməyəcəksə, Azərbaycan rəhbərliyi bu məsələni dəfələrlə qaldırıb, əgər gəlməyəcəksə, bəli, əlbəttə ki, o zaman Azərbaycan konkret qəti mövqeyini ortaya qoyacaq ki, bu sülhməramlı missiya öz işini yerinə yetirə bilmir. Ona görə də onun fəaliyyətinə yenidən baxılmalıdır. Amma, Ceyhun müəllim, bir məsələyə yəqin ki, siz də hər kəs kimi diqqət edirsiniz. Rusiya sülhməramlıların yerləşdiyi ərazidə Rusiya şöhrət xiyabanı saldı bu günlərdə. 10 görkəmli xadiminə büst qoydu, Rus əskərinə abidə qoydu, hansı ki ona erməni qızcığazın sıxılmış abidəsi ilə eyni zamanda. Baxın, bütün bunlar Rusiyanın gələcəkdə hansı niyyətindən xəbər verir? Bu, Rusiyanın Qarabağda daimi qalmaq istəyindən xəbər verir, yoxsa necə? Rusiya ola bilər ki, bunu istəsin və ya bir dövlət olaraq, bölgədə marağı olan bir ölkə olaraq da bunu istəyə bilər. Yəni, dövlət siyasətinin həyata keçirilməsi üçün. Ermənistan tərəfi də istəyə bilər. Amma mən bu məsələnin perspektivini görmürüm. Bir sıra hallarda bizim cəmiyyətdə də, Ukraynadakı, Gürcistandakı, digər ölkələrdəki vəziyyətlə müqayisə olunur. Yəni, mən hesab edirəm ki, bu istək ola bilər. Ancaq bu istəyin həyata keçirilməsi çox çətindir və hesab edirəm ki, mümkün deyil. Qaldı ki, burada o sizin dediyiniz heykəllərin qoyulmasıdır, o abidənin qoyulmasıdır. Mən onun qəti əleyhinəyəm və hesab edirəm ki, bu addımlar Azərbaycanla razılaşdırılmalı idi. Yəni, bu ərazilər bizim ərazilərdir. Və ikinci də, bu sülhməramlı missiyanın əsas hədəfi, məqsədi etimadı bərpa etməkdir. Əgər sülhməramlı gəlib burada bir heykəl qoyur və bunu Ermənistan cəmiyyətinə təbliğ edirsə ki, biz gəldik, sizin uşaqları xilas etdik, bu artıq etimadın güclənməsinə xidmət etmir. Bu artıq xalqlar arasında uçurumun demək dərinləşdirilməsinə aparıb çıxarır. Digər bir məsələ isə, bugün Azərbaycanda bütün mədəniyyətlərə hörmət var. Bakının mərkəzində Puşkinin heykəli var. Yəni, Azərbaycan tolerant, multikultural ölkədir. Biz bütün mədəniyyətlərə hörmətlə yanaşırıq. Və bu, Xankəndinin hansısa bir bölgəsində bir heykəl, bir büst qoyulardısa, yəni bunu bir düşünmək olardı, baxmaq olardı. Amma 10 dənə belə yan-yana bunun düzülməsini, özü də kənar bir yerdə və bunun belə bir su formada təqdim olunmasının arxasındakı məqsədlər və maramlar çox düşündürücüdür. Və bu məqamda mən bir məsələyə toxunmaq istəyirəm ki, Rusiya tərəfi, Ruslar, sülhməramlar anlamalıdır ki, onların bu davranışları Azərbaycan tərəfindən narazılıqla və narahatlıqla qarşılanır. Yəni, mən bunu bir neçə dəfə demişəm. Rusiyanın məşhur televiziya jurnalistlərindən biri Bakıya gələndə prezidentə sual verdi ki, niyə Bakının mərkəzində bu qədər türk bayrağı var? O sualın cavabı bu. Yəni, bugün o sülhməramların orada ermənilərin sevgisini, məhəbbətini qazanmaq üçün atdıqları addım bizim tərəfimizdən heç də yaxşı qarşılanmıyor. Və ona görə onlar Azərbaycan tərəfi də nəzər almalıdırlar və bilməlidirlər ki, onların əslində daha çox ehtiyacı Azərbaycanadır, Azərbaycanla münasibətlərin normallaşmasınadır. Yəni, bugün ermənilər tarix boyu həmişə xəyanətkar olublar, digər xalqlara qarşı xəyanət verədiblər. Bunların yəni xarakteridir. Ona görə burada bu məsələ qəbul edilməzdir və hesab edirəm ki, bu addım atılmamalı idi və bununla da bağlı biz müxtəlif kanallarla öz mövqeyimizi və narahatlığımızı aidiyyəti üzrə Rusiya tərəfinə çatdırırıq.
Ceyhun Bey, bilirsiniz ki Azərbaycanın əsas hədəfi Zəngəzur dəhlizinin açılmasıdır ki, bu Türk dünyasının birləşməsi üçün ciddi bir dəhliz olacaq. Ancaq bu günlərdə bu ermənilərin son təxribatları göstərir ki, ermənilər bu dəhlizin açılmasında maraqlı deyillər. Bilirsiniz ki, Prezident özü dəfələrlə deyib ki, Ermənistan istəsə də, istəməsə də bu dəhliz açılacaq. Bu halda bu təxribatlar bu cür davam edəcəksə, Zəngəzur dəhlizinin açılmasını görürsünüzmü? Mən hesab edirəm ki, bu dəhliz açılacaq. Çünki bu proseslər artıq Ermənistanın iradəsindən kənar baş verir. Yəni, Rusiya bu dəhlizin açılmasını istəyir, Azərbaycan istəyir, Türkiyə istəyir. Əslində, Ermənistanın hazırki hakimiyyəti də istəyir. Çünki bu dəhlizin açılması təkcə bizə yox, ermənilərin özünə lazımdır və mən deyərdim ki, daha çox lazımdır. Sadəcə Paşinyandakı hakimiyyət, müxalifətin atdığı addımlardan, gördüyü işlərdən, müəyyən məsələlərdən demək narazıdırlar, daha doğrusu narahatdırlar. Yəni, Ermənistanda bugün vəziyyət belədir ki, müxalifət yenə də Qarabağ kartından istifadə edir. Bu hakimiyyəti davamlı olaraq günahlandırır. Yəni, bu kimi addımlarda, bu kimi işlərdə, bu kimi məsələ. Ona görə Paşinyan da bu məsələyə ehtiyatla davranır. Mən hesab edirəm ki, bu zaman məsələsidir. Çünki bu artıq Ermənistan buna könüllü getmədiyinə görə Rusiyada, Azərbaycanda, Türkiyədə bunu istəyir. Və hesab edirəm ki, zamanla bu məsələ öz həllini tapacaq. Ola bilər biraz gec olsun, ola bilsin Ermənistan daxilində narazılıqlar olsun, müqavimət olsun. Amma mən hesab edirəm ki, bu məsələ zamanla öz həllini tam tapacaq. Yəqin ki, məlumatınız var sizin. Bugünlərdə Qafan-Çakaten yolunda Azərbaycan gömrük postu qurulur. Bu dəhlizin qoyulmasıyla Zəngəzurda hadisa oxuduğum məlumata görə 6 kəndin Ermənistanla əlaqəsi çox çətin duruma düşür. Başqa bir yolla artıq burada bir 7-8 km məsafə ilə gediş-gəliş imkanı var isə də 150 km-dən artıq Mehri yolundan səhv etmirəmsə gediş yaranır bunlara. Ya da ki, bu yoldan gömrük postundan istifadə etməlidirlər. Bu yolda gömrük postunun qoyulması Ermənistanı məcbur edə bilərmi ki, bu Zəngəzur dəhlizinin açılmasına bir təkan olsun? Mən hesab edirəm ki, bəli. Bilirsiniz, əslində, biraz bundan əvvəl siz də qeyd etdiniz, Cəran Prezident öz mövqeyini bildirmişdi. Ya Ermənistan könüllü bu məsələyə razılaşacaq, ya da biz onu məcbur edəcəyik. Madam ki, Ermənistan müqavimət göstərir, madam ki, Ermənistan bu dəhlizin açılmasını istəmir, o zaman Azərbaycan da öz prinsipial siyasətini həyata keçirir. Və bilirsiniz ki, Gorus-Qafan yolu Azərbaycan ərazilərindən keçir və orada müəyyən postlar var. Və bu baxımdan biz hesab edirəm ki, bu addımları atmaqla əvvəl Gorus-Qafan yolunda, sonra bu, bilirsiniz, təhcə o deyil, Qubadlı-Zəngilanda da erməni postları boşaldıldı, yəni bizim əskərlərimiz tərəfindən və eləcə də gömrük postları quraşdırıldı. Yəni, Ermənistan nə qədər ki, müqavimət göstərir, nə qədər ki, bu addımları atır və adekvat olaraq da Azərbaycan öz məqsədinə çatmaq üçün addımları atacaq və gələcəkdə də daha kəskin qərarları biz qəbul edə bilərik və Ermənistan anlamalıdır. Ya özü könüllü şəkildə Azərbaycanla əməkdaşlıq etməlidir, ya da biz Ermənistanı müəyyən yollarla məcbur edəcək ki, məcbur olub bu dəhlizin açılmasına öz tövbəsini versin. Əks halda Ermənistan əziyyət çəkəcək, Ermənistan demək əhalisi bu prosesdən və bu problemdən çox ciddi bir şəkildə demək narahatlıq yaşayacaq. Proses ona gedir. Ermənistan anlamalıdır ki, demarkasiya, delimitasiya prosesi getməlidir, Zəngəzur dəhlizi açılmalıdır və normal münasibətlər qurulmalıdır. Normal münasibətlər qurulmadıqca bu kimi çətinlikləri Ermənistan xalqı yaşayacaq. Ona görə Ermənistan xalqı o zəhərli ideologiyadan əl çəkməlidir və Azərbaycanla əməkdaşlığa meyil göstərməlidir. Elə sizin dediyiniz kimi, Ceyhun müəllim, o zəhərli ideologiyadan əl çəkmirlər. Ermənilər bugün də təxribatlarını davam etdirirlər. Bilirsiniz ki, bugünlərdə Şuşada bir erməni
hərbiçi Mirzoyan bizim hərbiçilərin postuna qumbar atdı. 3 əskər hərbiçimiz yaralandı. Baxın, bu halda Qarabağda Azərbaycanlılarla ermənilərin birgə sülh şəraitində yaşayışı bir sual doğurur. Bu ermənilərin zəhərli ideologiyadan bunlar əl çəkmədikcə bu yaşayış necə mümkün olacaq mı sizcə? Bilsiniz, burada bir məqamı biz nəzər almalıyıq. Azərbaycan cəmiyyətində bu suallar çox düşündürür. Bax, burada məsələ nədir? Məsələ ondan ibarətdir ki, biz bölgəyə davamlı, dayanıqlı sülhün gəlməsini təmin etməliyik. Əgər bölgə inkişaf etmək istəyir. Ermənistan istəmirsə, biz bu sülhü necə təmin edəmiz? Mən ona gəlirəm, fikrimi deyəcəm. Yəni, bugün məsələ ondadır ki, biz birgə yaşayışa doğru addımlamalıyıq. Yəni, Azərbaycanın yanaşması ondan ibarətdir ki, bölgəyə davamlı sülh gəlməlidir. Və görünən odur ki, bəli, sizinlə qeyd etdiyiniz kimi, Ermənistan tərəfi, ermənilər bunu etmək istəmirlər. Burada iki yol var. Ya ermənilər birgə yaşayışı qəbul edib bizlə bir yerdə yaşamalıdırlar, ya da ki, Azərbaycan ərazilərini tərk etməlidirlər. Yəni, burada başqa variant yoxdur. Azərbaycan hər bir təklifini Ermənistan tərəfinə, ermənilərə veribdir. Yəni, siz Azərbaycan ərazisindəsiniz və Azərbaycanlarla birgə yaşayışı qəbul etməlisiniz. Əgər siz bunu qəbul etməsəniz, bu kimi təxribatlar davam etsə, yenidən biz Azərbaycana qarşı çağırışları, düşmənçiliyi, nifrəti görsək, əlbəttə bu məqamda artıq yenidən birgə yaşayışdan yox, antiterror əməliyyatından söhbət gedə bilər. Bu, Azərbaycan qanunlarına əməl etməyən, Azərbaycanlarla bir yerdə yaşamaq istəyəməyənlərə də qarşı müəyyən tədbirlər görülə bilər. Artıq burada başqa bizim yolumuz qalmır. Və bu prosesin də ən birinci günahkarı Ermənistan özü olacaq. Hazırda, deyirəm, bilirsiniz ki, Laçın dəhlizindən Ermənistan tərəfindən həm adi vətəndaşlar, həm hökumət rəsmiləri istədiyi şəkildə gedib gələ bilir. Laçın dəhlizinin bağlanması bu günlərdə aktualdır, insanlar bunu tələb edirlər. Sizcə Laçın dəhlizi bağlanmalıdır mı? Burada məsələ belədir ki, Azərbaycan tərəfi dəfələrlə həm Rusiyaya, həm Ermənistana bu barədə xəbərdarlıq edir. Yəni, biz dəfələrlə bildirmişik ki, bu ərazilər bizim ərazilərimizdir və bu ərazilərdən digər ölkələrin vətəndaşlarının keçməsi Azərbaycanla razılaşdırılmalıdır. Amma bugün biz görürük ki, ayrı-ayrı ölkələrin vətəndaşları, eləcə də Ermənistanın, demək, ayrı-ayrı strukturlarının rəhbərləri bu bölgədə səbəb şəkildə gedib gəlirlər. Əgər proses belə davam edərsə, Azərbaycan tərəfinin tələbi nəzərə alınmazsa, bizim ərazilərimizə Azərbaycanın icazəsi olmadan ayrı-ayrı ölkələrin vətəndaşları keçərsə və ya Ermənistanın əvvəlki cinayətkar siyasi rəhbərliyi və ya digər qurumlarının rəhbərləri keçərsə, artıq Azərbaycan məcburdur ki, bu dəhlizi bağlasın. Amma bu yaxınlarda bilirsiniz ki, elə Ermənistanın müdafiə naziri olan Aşaq Karapetyan kesti dəhlizi. Bundan sonra da hadisələr daha da sürətləndi. Artıq bugün onun vəzifəsindən azad edilməsi məlumatı yayıldı. Başqa bir başnazirin müavini onun vəzifəsinə əvəz edib. Yəni, bir məsələni mən sizə deyim ki, bax, bir məqamı da, reallığı da biz unutmayaq. Bax, biz 30 ildən sonra bu münaqişəni həll etdik, əvvəlki münaqişəni. Və heç kim düşünməsin ki, birdən-birə biz bütün məsələləri həll edəcəyik. Yəni, bizdən asılı olmayan məsələlər var. Yəni, gəldi, keçdi, biz də bu məsələ ilə bağlı Rusiya tərəfinə də, Ermənistan tərəfinə də öz mövqeyimizi bildirmişik. Burada məsələ nədir? Biz artıq kifayət qədər səbir nümayiş etdirmişik, təmkin nümayiş etdirmişik. Bəli, bugün Azərbaycan cəmiyyətinin sosial sifarişi ondan ibarətdir ki, bu dəhliz bağlanmalıdır. Ya sülh məramlılar, Ermənistan tərəfi Azərbaycanın tələblərini yerinə yetirməlidir, əgər onlar bunu etməyəcəksə, Azərbaycan tərəfi koridorun bağlanması məsələsini nəzərdən keçirə bilər. Yəni, biz durub göz yuma bilmərik ki, Ermənistanın müdafiə naziri tamamlı olaraq gəlsin Qarabağa və o gedəndən sonra bizim vətəndaşlarımıza qarşı atəş açılsın, təxribatlar törətsin və biz də buna baxaq. Xeyr,
Yəni artıq məqama, o məqama gəlmişik ki, biz müəyyən qərarları qəbul etməliyik və Azərbaycan tərəfi də bu məsələləri qaldırır və digər tərəflər də nəzərə alınmalıdır ki, Azərbaycanın səbri və hövsələsi hüdudsuz deyil. Biz də zərur addımlarımızı atacağıq və müəyyən tədbirləri həyata keçirəcəyik. Çox sağ olun, Cihan müəllim, təşəkkür edirəm. Sağ olun.